Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirun ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin. Ve lanetullah ala a'daihim ecmaîn min al-an ila liqa'i yevmiddin. Nahmeduhu ve nestaînuh. Allah Teala ibadet itaatimizi kabul eylesin inşallah. Müminlerin, bütün müşriklerin hall eylesin. Duaların Ramazan ayında kabul eylesin inşallah. Allah bizi bu Ramazan'ın feyzini tam aparanlardan karar versin. Ne müşriklerimiz var inşallah Ramazan ayında hall eylesin. Allah'lığına hatir. Ramazan ayının ikinci gününün duasını okuyuruq. Allahümme qarribni fihi ila merzatik ve cennibni fihi min sakhatik ve neqimatik ve vaffiqni fihi li qiraati ayatik bi rahmetike ya erhamer rahimin amin ya rabbel alemin. Biz için geçen yıl orucluğda elə bəhsimiz, söhbətimiz bu gündəli duaların üstündə idi və elə o gündəli duaları danışdıq. Biraz izah şərhi verdik ona. O baxımdan da bu illəri ancaq onu tərcümə eləyib keçəcək. Onun izahını üçün keçənini vermişik. Bu ildə inşallah istəyənlər keçənikinə də qulaq asa bilərlər. Allahümme qərribni fihi ilə mərzatik. Allah bu Ramazan ayında məni öz sevinc və razılığıma yaxınlaşdır cinən. Məni elə bir məqama yaxınlaşdır cinən ki, mən o məqama da sənin razılığın var, sənin istəyin var, sən orada olmağımı istəyirsən. O məqamda olan bəndələrdən sən razısan. Ramazanda məni ora yaxınlaşdırcınan və cənnibni fihimin səxətik və nəqimatik. Allah məni uzaqlaşdırcınan bu Ramazan ayında o yerlərdən ki, orada sənin qəzabın var və sənin əzabın var. Orada olanlara sən qəzəblənirsən və sənin qəzəbindən də sonra onlar şiddətli əzaba düçar olurlar, əzaba düçar olurlar. Sən elə bir adama qəzəblənsən, bəs eləyər onun üçün əzab cəhətindən. Sənin əlavə əzab verməyin biraz elə əlavədir. Elə bu ki, Allah bir dənə bəndiyə qəzəblənə, o ən böyük əzabdır. Başa düş sohbəndə, dərk elə sohbəndə, ən böyük əzab və ən böyük cəhənnəm bəndi üçün, Allahın tanıyan bəndi üçün budur ki, Allah ona qəzəblənə. Oradan ver məni uzaqlaşdırcına. Hardan xoşun gəlir, ora məni yaxınlaşdırcına bu ayda. Nədən və hardan acığın gəlir məni oradan uzaqlaşdırcına. Və vəffiqni fihi li qiraəti ayatik. Allah Qur'anın ayələrini oxumaqlığa məni müvəffəq eləcindən ki, Peyğəmbərin deyib ki, bir dənə ayə oxusa elə bil, bir Qur'anı xətm eləyibdir bu. Bir ayənin oxumaqlığı ilə məni də o ayələri oxumaqlığa müvəffəq eləcindən. Bir rəhmətikə öz rəhməti ilə ya ərhəmər rahimin, ey rəhm eləyənlərin hamısından böyücü, hamısından çox rəhm eləyəni. Bu bizim duamızın tərcüməsi idi. Bir dənə əhkam orucluq barəsində hökm deyək inşallah. O da ibarət olsun bundan ki, orucluqda niyyət bəhsimiz var. Bütün ibadətlər kimi, itaətlər kimi ki, onlarda niyyət şərtdir. Orucluqda da niyyət şərtdir. Namazdakı kimi, başqa ibadə əməllərdə ki, olduğu kimi. İnsan gərək ibadəti eləməzdən əvvəl, ona başlamazdan əvvəl niyyət eləsin. Elə olsun ki, o ibadətin heç bir cüz'i niyyətsiz baş verməsin, niyyətsiz olmasın. Məsələn, mən namaza fərz edəyəm, başlayamışam, həmin surəni oxuyandan sonra birdən yadıma düşür, niyyət eləmədim bu hansı namaz idi, neçə rəkət idi məsələn. O namazın əvvəli, o hissəsi ora qədəri düşüb niyyətdən qabağa, o səhihdir. İllan ki, əvvəldən niyyəti elə bu idi ki, gedirəm mən dəstəmaz alıb, zöhr namazı qılacam məsələn. Bu, əvvəldən var idi. Amma elə birdən gəldi,
Bu əvvəldən də olmadan başladı, onda yadına düşdü. Əməlin bir hissəsi niyyətsiz keçdi, o hissəsi nəni əməl batildi. Bu əməldə də bəzi əməllərin bir cüzi batıl olanda elə kullisi hamısı batıl olur. Ona görə niyyət gərək əmələ yaxın halda olsun. Biri budur ki, niyyət olsun, özdə əmələ yaxın, o əmələ şüru eləyəndə olsun. Orucluğun niyyətin ya biz bir aya şüru eləyirik, başlayırıq, ona görə bir aylığın niyyət eləyirik birdən, ya da ki, gündəlik də hər gün axşam yatanda, səhər duranda, sübh azanına qədər gərək niyyəti olunu orucluğun. Hə, niyyətini eləyirik, indi yaxşıdır bir aylığı da niyyət eləyirik, sonra hər günün də özünü ya axşam yatanda, ya sübh səhura duranda, sübh namazından qabaq, o çörək yeməyə duranda, yəni azandan qabaq da neynəsi müstəhəbidir, təkrar niyyəti təkrar eləsin, amma bir dəfə eləməyi kifayət edir. Bu niyyət olmasa, ibadət batildir, oruc batildir. Gərək insan niyyət eləyə ki, mən bu orucu tuturam, Ramazan ayın orucudur, özdə qurbətən ilə Allah niyyət eləyə, bu orucu Allaha xatir tuturam, sırf Allah vacib eləyib ona görə tuturam, bu orucu tuturam ki, Allahım məndə dostlarından olun, Allahım məndən xoşu gəlsin, Allah günahlarımıza, günahlarımı təmizləsin, Allah mənə qiyamətin günündə əlboş qoymasın və qürbət niyyətlərinin içərisində hamısında bunlar var. Amma məsələn, orucu tuturam çəkim aşağı düşsün, orucu tuturam nə bilim, mutluşub elə hamın, məsələn, oruç tutur, mən də tutum, nə bilim, bir gün iftara çağırırlar, ona görə oruç tuturam da o qürbətən ilə Allah olmadı. Hədir bir gün məni də iftara çağırmışlar, məsələn, iş yerindən, hardan filandan. Mən də neynədim, elə oruç tutdum. Biz də gəlib ona deyirik ki, Allah qəbul eləsin. Bunu Allah qəbul eləməyəcək, çünki bu Allaha görə tutmuyor ki, bu iftara görə tutub, gedəcək onun da əvəzində iki qarın yiyəcək orada. Başa-baş olacaq, çıxacaq deyə. Bir dənə günorta yemədi, əvəzində axşam məsələn iki dəfə idi. Bunun orucu iftara xatir idi, Allaha xatir deyirdi. Əsas məsələ orucumuzun, ibadətimizin Allah xatir olmasıdır, lillah olmasıdır. Allah bizim ibadət itaətimizin çoxluğuna vermir savabı. Qurbanlarımızın ətinin çoxluğuna görə savabı vermir. Ondan sonra ehsanlarımızın, yeməklərimizin növünə görə savab vermir. Neçə cürə iftar süfrəsində yemək var idi, ona görə savab vermir. Neçə cürə salat var idi, ona görə savab vermir. Neçə nəfər adam var idi, ona görə savab vermir. Allah bu ibadətə, bu itaətə, xüsusən də oruca görə ancaq ixlasa görə savabı verir. Hansı ixlasla bu orucu tutdu? Sırf orucu tutanda tezlənən axşama qədər nəyi fikirləşirdi? Və gəldi bu iftarın üstündə oturanda hansı niyyətlə oturdu? Bu da iftarı verən hansı niyyətlə bir dənə yemək verdi, ya iki dənə yemək verdi, ya beş dənə yemək verdi, bir nəfərə verdi yeməyi, 15 nəfərə verdi. Bunların hamısının içərisində niyyət, lillahlıq, ixlaslıq, Allaha xatirlik. Yerindədirsə, bizim 1000 nəfərdə olsa, hamısı nəzərə alınacaq. Yerində deyirsə, 10.000 nəfərdə olsa, heç bir nəfərlik faydası da olmayacaq. Ona görə çalışaq. Orucluqda, bütün əməllərimizdə, ibadətlərimizdə, hamısında o məsələlərə riayət edək. Biz də bir dənə ayədən, hədisdən, inşallah qismət olsa hər gün siz üçün oxuyub tərcümə eləyərik. Mən qəsd elədim Mülk surəsinin birinci ayəsini bugün oxuyam, tərcümə eləyəm siz üçün. Bismillahirrahmanirrahim, təbarəkəlləzi biyədihil mülk və həvə əla kulli şəyin qədir. Mübarəkdir, bərəkətlidir. Allah Ta'ala ki, o varlıq ki, mülk, varlıq aləmi, padişahlıq onun əlindədir və özü də hər bir şeyə nədir? Qadirdir. O varlıq hər bir şeyə qadirdir. Belə Mülk surəsinin oxumağının fəziləti barəsində rivayətdə çoxlu gəlidir Həzrəti Rəsulullahdan buyurur ki, Həzrəti Peyğəmbərdən də bir dənə hədis vardı. Mən qərə əsurətə təbarək fəkənnəmə əhya leylətəl qədr. Kim bu qədr Mülk surəsini oxusa, yəni təbarək surəsini, Mülk surəsini oxusa,
Elə bil ki, Qədir gecəsini ehya edib, diri saxlayıb durur. Bir hədisdə də yenə Həzrəti Peyğəmbərdən nə deyir, nəql olunub ki, deyir, Vədətdən təbarəkəl mülk fi qəlbi kulli müminin. Sevirəm ki, çox istəyirəm ki, Təbarək surəsi bütün müminlərin qəlblərində nə olsun? Yazılsın, səbt olunsun, orada möhkəmləsin. Yaxşı. Sonra bir dənə də İmam Məhəmməd Baqir əleyhissalamdan hədis varımızdır. Mülk surəsinin oxumağının fəziləti barəsində. O da deyir ki, Surətul mülki hiyəl maniətu, hiyəl maniə. Mülk surəsi elə bir surəyi maniədir bir növ. Yaxşı, nədir? Təmnəu min əzabil qəbr. Əvvələn qəbr əzabına mani olur. Və hiyə məktubətun fit tovrət, surətəl mülk. Özdə tovratda da ona nə deyirlər? Surəti mülk deyirlər. Bu adla elə tovratda da neyib gəlibdir. Və mən qəraha fi leyləti fəqəd əksərə və ətabə və ləm yəqtub minəl qafilin. Kim deyir? Onu hər bir gecə gündüzdə, hər gecədə oxusa, hər gecədə oxusa, gündüz də oxumaq olar. Amma hər gecədə bunu çox oxusa və düzgün oxusa, heç vaxt qəflətə düşməz, heç vaxt qafillərdən hesablanmaz və heç vaxt da neynəməz, qəflətə düşməz. Bəli, fəqət əksərə, mən qərə əhafi leylətin, fəqət əksərə bir gecədə oxuya, və çox da oxuya və ətabə özdə neyniyə, yaxşı da oxuya, ləm yəqtub minəl qafilin, qafillərdən yazılmaz, qafillərdən olmaz. İnşallah tərcüməsin sabah elərmiyyəc. Və səlamu əleykum və rəhmətullah və bərəkatuh. La ilahə illallah Muhammedun Rasulullah.